Pirodoklu maşını sürdüm, bizə görə maşını duracağa apardılar. Məsləhət görmürük bu cavanlara belə sürsünlər. Həm təhlükəlidir, həm də ziyandır. Məsləhət görmürük. Polislər bizi başa saldı ki, belə avtomobil idarə eləmək olmaz. Onların sözləri ilə inşallah aradan qaldıracaq. Babayev Asif, Bayram oğlu, pedagogla gətiriblər. İnşallah vəziyyətini düzəldərik də. Səhvimizə başa düşüb, düzəldərik. Abdullayev Elvin, Səlyan rayonunda yaşayıram. Bəli, pedagogla gətiriblər. Konstitusiya haqqında. Aradan qaldı. Nə var, nə yox?